olmasıyla götürsem de ben bir utandım. Neler oldu be? Paytaxt ərazisində fəaliyyət göstərən bəzi taksi sürücülərinin qadın sərnişinlərlə etik normalara zidd davranışları, xidmətə aid olmayan mövzularda söhbətləri və yersiz təkliflər etmələri barədə polis orqanlarına müraciətlər daxil olur. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Nurlan Əliyev bildirib. O qeyd edib ki, baş verən bu kimi halların qarşısının alınması məqsədi ilə paytaxtda profilaktik və nəzarət tədbirləri davam etdirilir. Polis əməkdaşları tərəfindən Yasamal və Xəzər rayonlarında 2 taksi sürücüsünün hərəkətləri ilə bağlı araşdırma aparılmaqla Toyota markalı 90 YL 396, Mercedes markalı 77 UV 650 dövlət qeydiyyat nişanlı nəqliyyat vasitələrinin sürücüləri müəyyən olunaraq məsuliyyətə cəlb ediliblər. Diqqətə çatdırırıq ki, daxil olan hər bir müraciət üzrə müvafiq araşdırmalar aparılır, hüquq pozuntusuna yol verən sürücülər barəsində tədbirlər görülür. İctimai nəqliyyat və taksi sürücüləri sərnişinlərə qarşı mədəni davranmalı, peşə etikası qaydalarına əməl etməlidir. Tövsiyə olunur ki, vətəndaşlar belə hallarla qarşılaşdıqda dərhal ərazi polis orqanlarına və ya 102 zəng mərkəzinə məlumat versinlər.